Rafiq İsmayılov adına Xızı şəhər 1 nömrəli tam orta məktəb üçün inşa olunan yeni binada son tamamlama işləri gedir. 2 mərtəbədən ibarət təhsil müəssisəsində 420 şagird təhsil alacaq. Mən çox sevinirəm ki, mənim övladlarım bu cür gözəl məktəbdə təhsil alacaq. Həmişə arzulamışdıq ki, övladlarımız müasir tipli bir məktəbdə oxusunlar. Hər il regionlarda yeni-yeni məktəblər tikilirdi. Biz bunu televizordan baxıb izləyirdik. Və bu il bizim gözəl Xızı rayonumuzda bu cür məktəbin tikilməsi biz valideynləri olduqca çox sevindirdi. Mən də çox sevinirəm ki, övladım bu cür müasir tipli məktəbdə tədris alacaq, müəllimlərdən dərs öyrənəcək. 30 sinif otağından ibarət tədris ocağında bütün fənn kabinetləri, kitabxana, kompüter otağı, akt və idman zalları fəaliyyət göstərəcək. Təhsil müəssisəsi müasir istilik və işıqlandırma sistemi ilə təchiz edilib. Yeni məktəb binasının həyətində qazanxana və su çənləri də inşa olunub. Əvvəlki məktəbimiz qazalı vəziyyətdə idi. 70-ci illərdə tikilən məktəb idi. Müəyyən vaxtlar təmir olunsa da qazalı vəziyyətdə idi. Ona görə keçən ilin may ayında Cənab Prezidentin sərəncamı ilə yeni məktəb binasının tikilməsi haqqında qərar verildi. Bu qərar, bu sərəncam nəinki Xızını, bütün Xızı ictimaiyyətini, Xızı şəhərini, valideynləri, müəllimləri, şagirdləri çox sevindirdi. Hazırda son tamamlama və tərtibat işləri aparılan məktəb binası ilin sonunda şagirdlərin ixtiyarına veriləcək. Hal-hazırda daxildə son tamamlama işləri gedir. Belə ki, otaqların ağardılması, rəhlənməsi işləri gedir. Çöldə fasadın rəhlənməsi işləri başlayıbdır. Eyni zamanda abadlaşma işləri aparılır. Xızıda son 5 ildə 4 məktəb binası tikilib, 4-ü isə əsaslı təmir olunub. Hazırda rayonda 8-i tam, 6-sı ümumi olmaqla 14 təhsil müəssisəsi fəaliyyət göstərir. Elmar Əbülfətoğlu, Elmar Nəbiyev, Xızı.